dövlətlərini təmsil edən qadın sahibkarlar Azərbaycanın 8 noyabr Zəfər gününü İstanbulda təntənəli mərasimlə qeyd ediblər. Mərasimdə çıxış edən Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası İdarə Heyətinin sədri Səkinə Babayeva, Türkiyə-Azərbaycan İş Qadınları Platformunun prezidenti Yeganə Quliyeva, Azərbaycan və Türkiyə Vəkillər Kollegiyasının üzvü, Türk Ticaret ve Sanayi Palatasının 1. Qadın Sahibkarlar Komitəsinin Azərbaycan Hüquq ve İctimaiyyətlə Əlaqələr Komissiyasının sədri Vəkil Aygün Əliyeva, Azərbaycanın İstanbuldakı konsulu Zaur Allahverdizadə qeyd olunan tarixlərin Azərbaycan üçün əhəmiyyətindən ətraflı bəhs ediblər. Digər natiqlər öz nitqlərində Azərbaycanı Qarabağ zəfəri münasibəti ilə təbrik edərək, Türk dövlətləri arasında ticarətin artırılması mövzusunda Qadın Sahibkarlığı Komitəsinin fəaliyyətlərini strateji baxımdan önəmli bir addım kimi gördüklərini vurğuladılar. Daha sonra tədbir Azərbaycan rəqs şousu və Azərbaycanlı sənətçi Səidə Quliyevanın musiqisi ilə davam edib.